Şehirlerinden birini sen şehrin birin icazı versen okuyardım seni. Oku. Biz bu yolun yolcusuyuk. Nadan bizi yeyebilmez. Saf niyetler çarşısıyık. Bu ne renk, ne ziya bilmez. Keçerim dost kalasından, çeken behri belasından, bu şehriyet havasından, deli könlüm doya bilmez. Demirci ol sedaqete, səxavet ol səxavete, deli vurgun şehriye, namert sənə deyə bilməz. Qanmazlarda yoxdur aram, könlüm gülər aram aram, ozanlara söz açaram, nübari heç kəs duya bilməz. Tərtərim gözəl deyərdi. Oğlu, qızı qalibkardı. Cavanşirdən yadigardı. Qonaq gəlin bizə, dostlar. Mirovdağın ətəyidir. Tərtər çay da söykəyidir. Suları bal pətəyidir. Qonaq gəlin bizə, dostlar. Gəncə yolu burdan keçir. Şirvan keçir, Moğan keçir. Dəli dağa karvan keçir. Qonaq gəlin bizə, dostlar. Bir də deyirəm. Gəncə yolu burdan keçir. Moğan keçir, Şirvan keçir. Dəli dağa karvan keçir. Qonaq gəlin bizə, dostlar. Çınarlar qoşa qoşadır. Sahil bağı tamaşadır. Sahil bağı tamaşadır. İnsanları çox yaşadır. Qonaq gəlin bizə, dostlar. Siz də xoş gəlmişsiniz. Qonaq gəlmişsiniz. Çox sağ olun. Elə məqsədə uyğun dedim. Allah can sağlığı. Allah can sağlığı versin. Uzun ömür versin. Allah səni var eləsin. Sağ olasın. Hər zaman.